Xəbər verdiyimiz kimi əməkdar artist Mətanət İskəndərli koronavirus infeksiyasına yoluxub. Bir az xəbər verir ki, sənətçinin oğlu Kərim və özü xəstəxanaya yerləşdirilib. Kərim Bakı TV açıqlamasında bildirib ki, öz səhhəti yaxşılaşıb, anam ağırdı. Onu görmürəm, həkimlər yanına qoymurlar. Anam boğulurdu, onun bronxlarında problem var. 5 gün müalicə götürdü, evdə qaldı. Amma düzəlmədə ağırlaşdığı üçün xəstəxanaya gətirildi. Xəbər verdiyimiz kimi əməkdar artist Mətanət İskəndərli koronavirus infeksiyasına yoluxub. Bir az xəbər verir ki, sənətçinin oğlu Kərim və özü xəstəxanaya yerləşdirilib. Kərim Bakı TV açıqlamasında bildirib ki, öz səhhəti yaxşılaşıb, anam ağırdı. Onu görmürəm, həkimlər yanına qoymurlar. Anam boğulurdu, onun bronxlarında problem var. 5 gün müalicə götürdü, evdə qaldı. Amma düzəlmədə ağırlaşdığı üçün xəstəxanaya gətirildi.